Salam, mən Aynur Ənsarova, Azərbaycan Tibb Universitetinin Tibbi Biologiya və Genetika kafedrasının dosentiyəm. Bugünkü mövzumuz quşlar sinfidir. Ancaq mövzuya keçməzdən əvvəl nəzərinizə çatdırmaq istəyirəm ki, bu mövzular Tibb Universitetində təhsil alan hazırlıq qrupları üçün nəzərdə tutulub. Quşlar sinfi. Deməkli, quşların əvvəlcə quruluşunu nəzərinizə çatdırım. Bunu artıq orta məktəb proqramından da, dərsliklərinizdən də sizə məlumdur. Ancaq bəzi məqamları nəzərinizə çatdırmaq istəyirəm. Hər şeydən əvvəl bilirik ki, deməli 8600-dən çox növü məlumdur quşların. Uçma ilə əlaqədar quşların ön ətrafları qanadlara çevrilmişdir. Bundan başqa bədənləri lələklə örtülmüşdür. Borulu sümüklərinin içərisi hava ilə dolmuş. Həmin bu hava ilə dolmuş uyğunlaşmalar onları yüngülləşdirmişdir. Yəni quşlarda dişlər və sidik hissəsi yoxdur. Bundan əlavə sağ deməli yumurtalıq reduksiyaya uğramışdır və maddələr mübadiləsinin də sürətlə getməsi nəticəsində onların bədən temperaturu yüksək olur. Bundan başqa ekranda gördüyünüz şəkildə müxtəlif quşlar göstərilir. Məsələn, qaranquş, qırmızı flamingo, tovuz quşu, sultan quşu, durna, danışan quşlar və s. kimi, yəni qeyd elədiyimiz kimi 8600-dən çox növü məlumdur. Xarici quruluşuna görə isə quşların bədəni baş, boyun, gövdə və ətraflara bölünmüşdür. Başda, deməli, üzəri boynuz maddəsi ilə örtülmüş üst və alt dimdikləri vardır. Və quşlarda boyun hissəsinin daha hərəkətli olması ilə ona ətrafı yaxşı görməyə və bədəni də istənilən hissələrində lələklərinin təmizlənməsinə imkan yaradır. Arxa ətraflarında deməli, üzəri pulcuqlarla örtülü olan pəncə lüləsi və əksəriyyətində də caynaqlara malik dörd barmağı vardır ki, bu dediklərimi də ekranda şəkildə, aydın şəkildə görə bilərsiniz. Bundan başqa, lələklərinin müxtəlifliyi və quruluşuna gəldikdə, lələklərlə örtülmüş dərisi quru və vəzisizdir. Və yeganə vəzisi isə bu quşlarda büzdüm sümüyü üzərində yerləşən bu büzdüm vəzisidir, yəni pi vəzisidir. Quş dimdiyi ilə bu deməli, vəzini sıxır və yağlı mayeni lələklərinə sürtür və nəticədə onlar yumşaq və su keçirməyən olurlar. Bədən xaricdən deməli kontur, yəni biçim lələkləri ilə örtülmüşdür və kontur lələklərinin isə 3 növü məlumdur. Çalma lələklər, deməli sükan lələklər və örtük lələkləri ki, bu ekrandakı şəkildə də onları aydın şəkildə görə bilərsiniz. Ümumiyyətlə, lələklər epidermisin qərniləşmiş üst qatından inkişaf edir. Bundan başqa quşların daxili orqanlar sisteminə, bunlarda deməli skelet və əzələ sistemindən başlamış, deməli həzm sistemi, tənəffüs sistemi, qan-damar sistemi və sinir sistemini göstərmək olar. Quş skeletinin quruluşunu ekrandakı şəkildə görürsünüz. Yəni quşların əksəriyyətində onurğanın boyun hissəsi, boyun şöbələri hərəkətli, digər şöbələri isə hərəkətsizdir. Quyruğun sonuncu fəqərələrinin deməli bir neçəsi birləşərək büzdüm sümüyünü əmələ gətirmişlər və əksəriyyətində də deməli döş sümüyü qayıq şəklində uzanaraq döş tilini əmələ gətirmişdir. Quşların ön ətraf qurşağında 2 qarğa, 2 kürək və 2 körpücük sümükləri olur. Sonra körpücük sümükləri aşağı hissələri birləşərək deməli çəngəl şəklinə almışdır və eyni zamanda da quşlarda ön ətraflarda uçma barmaq olur. Yəni burada 3 cürə barmaq olur ki, onlar da deməli onun dayanmasına deməli xidmət göstərir. Eyni zamanda əzələ sistemlərinə gəldikdə quşlarda arxa ətrafda bir neçə pəncə sümüyü hərəkət birləşərək pəncə lüləsinə əmələ gətirir və əzələləri bunlarda yaxşı inkişaf eləmişdir. Sonra döş tilinə uçuş zamanı qanadları endirən güclü döş əzələləri birləşir və bu əzələlərin də altında isə deməli qanadları qaldırmağa xidmət edən körpücük altı əzələlər yerləşir. Həzm sistemi, həzm sisteminə gəldikdə ekranda şəkildə də aydın şəkildə görə bilərsiniz. Deməli quşlarda alt və üst çənə dimdiyə çevrilmişdir. Sonra bu tutulan qida ağızdan udlağa, oradan qida borusuna düşür. O, deməli, quşların əksəriyyətində
qida borusu genişlənərək boyun hissədə çinədən əmələ gətirir. Çinədən də qida ifraz olunan sürfələrinin təsiri ilə, burada deməli bu həzm şirəsinin təsiri ilə, deməli onlar yumuşalaraq mədəyə düşür və eyni zamanda mədə burada iki şöbədən vəzli, bir də əzələli şöbələrə bölünür ki, bu hissələrdən ibarətdir. Yəni, mədənin vəzli şöbəsində qidaya həzm şirəsi təsir eləyir. Quşlarda dişlər olmadığından qidanın xırdalanması mədənin deməli kiçik deməli daşçıqlara malik əzələlər şöbələrinə keçir ki, həmin bu deməli bu həzm olunmayan qida qalıqları bağırsağın genişlənmiş hissəsi olan klaukaya keçir və burada da klauka dəliyindən xaric edilir. Sonra tənəffüs sisteminə gəldikdə isə quşlar deməli ağciyərlərlə tənəffüs edir. Uçma ilə əlaqədar olaraq quşlarda hava kisələri də meydana gəlmişdir. Hava kisələrinə dərinin altında, deməli daxili orqanlarının arasında borulu sümüklərin içərisində rast gəlmək mümkündür. Bundan əlavə hava kisələri ağciyərlərlə əlaqəlidir və quşlarda həm nəfəs alma, həm də ki nəfəs vermə zamanı ağciyərlərdə qazlar mübadiləsi baş verir ki, bu da iki qat tənəffüs adlanır. Sonra quşların ürəyi deməli 4 kameralı olub, 2 qulaqcıq, 2 mədəcikdən ibarətdir. Sonra suda quruda yaşayanlarda və sürünənlərdə olduğu kimi quşlarda da deməli böyük və kiçik qan dövranı vardır. Qan damar sistemindən bir də onu qeyd eləmək olar ki, bunların ürəyində arterial və venoz qanlar bir-birlərinə qarışmır. Və onlar deməli istiqanlı olub, bədən temperaturlarını sabitdirlər və 42-43 dərəcə Selsiyə çatır. Sidik cinsiyyət sistemini ekranda şəkildə görürsüz. Deməli, ifrazat orqanları bir cüt böyrəkdir. Böyrəklərdən çıxan sidik axarları klaukaya açılır və bunlarda sidik kisəsi yoxdur. Sonra sinir sisteminə gəldikdə baş və onurğa beynində və onlardan çıxan sinirlərdən ibarətdir. Baş beyində ön beyin daha yaxşı inkişaf edərək, deməli beyin yarım kürələrinə əmələ gətirmişdir və quşların mürəkkəb hərəkətləri yaxşı inkişaf eləmiş beyinciklə koordinasiya edilir. Quşlarda görmə və eşitmə qabiliyyəti yaxşı, qoxu bilmə isə zəif inkişaf etmişdir. Yəni hər bir göz 3 göz qapağına, alt, üst göz qapaqları və deməli qırpma pərdəsinə aid olunur ki, bölünür, malikdirlər. Ümumiyyətcə, qulaq bunlarda 3 hissədən daxili qulaqdan, orta qulaqdan və xarici qulaqdan ibarətdir. Quşlar ayrı cinsli heyvanlardır və yumurta qoymaqla çoxalırlar. Erkəklərdə bir cür toxumluq, dişilərdə isə adətən tək, deməli sol yumurtalıq inkişaf etmiş olur. Onların deməli axarları klaukaya açılır. Quşlarda mayalanma daxilidir, nəsil qayğısına qalma güclü inkişaf etmişdir. Quş balalarının inkişaf tiplərinə gəldikdə onu qeyd eləyə bilərəm ki, embrional inkişafı başa vuran quş balaları yumurtanın qabığına deməli üst dimdiyi ucundan çıxıntı ilə deməli sındırır və yumurtadan kənara çıxırlar. Və inkişaf dərəcəsindən də asılı olaraq deməli balalar əsasən İki tipə, cücə bala və ətçə bala olurlar. Deməli, toyuqlarda, ördəklərdə, qazlarda, ququşlarında yumurtadan yumuşaq qulələkləri ilə örtülü, gözləri açıq, deməli, balalar çıxır və onlar da yumurtadan çıxdıqdan az müddət sonra özləri sərbəst sürətdə gəzə bilir. Belə inkişaf tipinə malik quşlar, deməli, cücə balalar adlanırlar. Sərçələr, göyərçinin və digər quşların balaları isə yumurtadan çıxdıqda lələksiz və yaxud da ki seyrək lələkli olurlar. Aciz, göz qapaqları və qulaq dəlikləri isə qapalı olur. Bunlar uçmağa başlayana qədər deməli valideynlərinin tərəfindən yemlənirlər və belə inkişaf tipinə malik quşlara isə ətçə balalar deyilir ki, şəkildə də ətçə balanı görə bilirsiniz. Sonra quşların fəsil dəyişikliyinə uyğunlaşmasına gəldikdə isə ümumiyyətcə quşlar ilin fəsillərindən asılı olaraq həyat proseslərində müəyyən mövsümü hadisələr baş verir. Belə ki, məsələn, yazın əvvəlində quşların əksəriyyətində çoxalmaya hazırlıq dövrü başlanır.
Onların bəziləri deməli birləşərək sütlər əmələ gətirirlər və bu dövrdə də quşların bir çoxu otdan, ağac budaqlarından, daşlardan və deməli mamırlardan müxtəlif quruluşlu yuva tikirlər ki, həmin bu cütləşmədən sonra dişi fərd növlərdən asılı olaraq yuvaya müxtəlif sayda yumurta qoyur. Və yumurta üzərində əksərən deməli dişi fərd küt yatır və bir müddətdən sonra da yumurtalıqdan deməli balalar çıxır. Həmin bu yumurtalardan kiçik balalar çıxır ki, quşların əksəriyyəti yazda bala çıxarır və bu dövrdə də hava isinir, balaların inkişafı üçün lazımi qida və əlverişli şərait yaranır və yay ərzində balalar qidalanaraq böyüyür və müstəqil həyat tərzi keçirir. Payıza doğru quşların bir çoxu deməli dəstələrə toplanaraq cənub istiqamətində yem bol olan yerlərə deməli köçürlər və belə yerdəyişmə prosesi quşların köçməsi və yaxud da ki miqrasiyası adlanır. Köçmək üçün siqnal rolunu əsasən günün uzunluğunun dəyişməsi rolu oynayır. Yəni burada məsələn yerdəyişmələrə görə quşlar oturaq quşlar, köçəri quşlar və uçub gedən quşlar olmaqla 3 əsas qruplara bölünür. Məsələn, oturaq quşlar qışda deməli yuvalama yerlərini tərk etmirlər. Onlara saxsağan, deməli çöl göyərçini, ev sərçəsini aid etmək olar. Əsasən insanların yaşayış məskənlərində qida tullantıları ilə qidalanırlar. Sonra köçəri quşlar məsələn yaza qədər yuvalama yerlərini tərk edir. Oradan adətən 100 və ya 1000 kilometrlərlə uzaqlaşırlar. Məsələn, bunlara boz qarğa, sonra zağca və arı quşlarını aid etmək olar. Məsələn, uçub gedən bu quşlardan fərqli olaraq onların daimi deməli qışlama yerləri və dəqiq yer dəyişmə deməli marşrutları olmur. Və uçub gedən quşlara isə deməli bu quşlar qış olmayan yerlərə gedirlər və yuvalama yerlərindən 1000 və yaxud da ki 10000 kilometr uzaqlaşırlar. Məsələn, bura sarı köynəklər, qaranquşlar, bülbüllər, qazlar, ördəklər, uçub gedən quşlar deməli sırasına daxil edilir. Qidalanma tiplərinə görə isə quşların ekoloji qruplarına gəldikdə bitki yeyən quşlar və həşəratla qidalanan quşlar olmaqla deməli iki qrupa bölünür ki, bunlardan məsələn bitki yeyən quşların əksəriyyəti bitki qidaları ilə dən, gilə meyvə və yaxud da ki toxumlarla qidalanırlar. Belə quşlara məsələn payız bülbülləri, meşə xoruzları və deməli tetraları aid etmək mümkündür. Həşəratla qidalanan quşlara isə nazik, iti deməli dimdik və iti caynaq və uzun barmaqları misal göstərmək olar. Yırtıcı quşlar. Yırtıcı quşlar dimdikləri qısa və çox güclüdür. Sonra qarmaq kimi deməli aşağı əyilmiş şəkildə olurlar. Bundan başqa onlarda arxa ətraflarında iki caynaq iti olan caynaqlar yerləşirlər və döş və ayaq əzələləri bunlarda çox güclü inkişaf etmişdir. Gecə və gündüz yırtıcı quşlar quşlarına bölünürlər ki, bunlar məsələn gündüz yırtıcı quşlara məsələn qartalı, şahin, qırğı, gecə yırtıcı quşlarına isə bayquş və deməli yapalaqları aid etmək olar ki, yırtıcı quşlar torpaq üzərində demək olar ki, gəzmir. Hər şeylə qidalanan quşlar ən çox rast gəlinənləri məsələn sərçə və qarğalardır ki, bunları deməli hər şeylə qidalanan quşlar siyahısına aid etmək olar. Yaşadıkları mühit şəraitinə görə quşlar bəzi ekoloji qruplara bölünürlər. Məsələn, meşə quşlarını bura misal göstərə bilərik. Yəni əksəriyyətinin qanadları qısa, quyruqları isə bunlarda nisbətən uzun olur. Onların ağac və kollar arasında uçmasını asanlaşdırır və bu qrupa əsasən arı quşlar, sonra ağac dələnlər, qara toyuqlar, tetra və yaxud da ki meşə xoruzlarını aid etmək olar. Həyat tərzinə görə quşların ekoloji qruplarına gəldikdə isə onu qeyd edə bilərəm ki, deməli açıqlıq sahə quşlarını bura misal göstərə bilərik. Məsələn, bu quşların ayaqlarının güclü və boynunun uzun olması vaxtında bu təhlükəni görməyə və düşməndən gizlənməyə imkan verir. Bitki yeyən və həşəratla qidalanan quşlara isə doydaqlar, durnanlar, dəvə quşlarını bu qrupa aid etmək olar. Sahil və bataqlıq quşlarına gəldikdə isə, məsələn, əksəriyyəti ətraf və deməli bunların əksəriyyətində ətraflar və boyun uzun olur
dimdik iri olur bu quşlarda. Bu xüsusiyyət onları yem əldə etməyə, eyni zamanda bədəni deməli islanmaqdan qorumağa imkan verir. Bunlara leyləklər və deməli varları aid etmək olar. Su quşları, yəni onların bir çoxu yaxşı üzür və suya başvurur və eyni zamanda uçurlar. Bədənləri uzun soğudur. Ayaqlar bədənin arxa hissəsində quyruğa yaxın yerləşdiyi üçün suda hərəkət bunlarda asanlaşdırır və əksəriyyətində də deməli sıx lələk örtüyü və barmaqlar arasında isə üzümə pərdəsi olur. Torpaqda yavaş hərəkət edirlər və bu qrupa əsasən qaz kimilər dəstəsinin nümayəndələrini, məsələn bunlara qazlar, ördəklər, quşlarını aid etmək mümkündür. Sonra bundan əlavə pinqvin də su quşlarına aiddir. Yəni onlarda ayaq barmaqlarının arasında üzmə pərdəsi olur. Bundan başqa suda üzməsində arxa ətraflar və eyni zamanda qanadlar iştirak edirlər. Sonra döş tili yaxşı inkişaf etmişdir. Bədən quruda deməli şaquli vəziyyətdə dayanır. Və quşlar məsələn təbiətdə əsas əhəmiyyətinə gəldikdə quşlar həşəratlar və kiçik gəmiricilərlə qidalanmaqla onların sayının tənzimləməsində iştirak edərək böyük rol oynayır. Eyni zamanda onlar özləri də digər heyvanların qidasını təşkil edir. Bəzi deməli tropik bitkilər çiçək nektarı ilə qidalanan quşlarla, yəni məsələn kolibri göstərə bilər ki, onlarla tozlandırır. Sonra quşlar həm də eyni zamanda bitkilərin meyvə və toxumlarının yayılmasında da iştirak edirlər. Bizim hər birimiz quşların qayğısına qalmalıyıq, onların yuvasını dağıtmaq və yaxud da ki, kütləvi şəkildə ovlamaq olmaz. Çünki quşları qorumaq üçün onların təbii yaşayış sahələrinin və yuvalama yerlərinin saxlanılması vacib şərtlərdən sayılır. Bugünkü mövzumuz bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm. Çox sağ olun.